إنما المؤمنون الذين إذا ذكر الله وجلت قلوبهم. Və başqa məsələlərdə olduğu kimi, bu məsələdə də əhlüsünnə və cəma orta yoldadır. Ümumiyyətlə, bidət əhlinin şəri məsələlərdə azğınlığa düşməsinin, zəlalətə düşməsinin əsas iki dənə səbəb var. Yəni, bidət əhli iki yoldan biri ilə zəlalətə düşüb. Bütün məsələlərdə ya ifrata varıblar, ya da təfridə düşüblər. İfrata varmaq, yəni bir məsələdə həddi aşmaq. Təfridə düşmək isə, yəni bir məsələyə laqeyd yanaşmaq. Bidət əhlinin şəri məsələlərdə zəlalətə düşməyində bu iki yoldan birini görürsən, daima. Və əhlüsünnə və cəma daima təfridlə ifradın ortasında orta yoldadır. Məsələn, qədər məsələsi. Cəbriyə dedi ki, insan iradəsi yoxdur. Nə etdi? İfrada vardı. Muqtəzilə dedi ki, insan fail-i muxtardır. Yəni, insanın əməli üzərində Allahın iradəsi yoxdur. Düzdürmü? Və iradə məsələsində təfrid etdi. Əhlüsünnə və cəma isə orta yoldadır. Həm insanın öz əməli üzərində onun iradəsini, həm də insanın əməli üzərində Allahın iradəsini iqrar edir. Və ya məsələn, iman məsələsi. Murciələr dedilər ki, Əl-iman huvə təsdiq. İman yalnız qəlb ilə təsdiqdir və ya dil ilə iqrar. Və əməlləri imandan görmədilər. İman məsələsində, yəni əməl məsələsində təfrid etdilər. İmana nisbətdə əmələ laqeyd baxdılar. Əməli saldılar arxa plana. Mu'təzilə və xavariclər isə əməl məsələsində o qədər şirtdilər ki, hətta böyük günah sahibini nə etdilər? Dindən çıxartdılar. Əhlüsünnə və cəma isə orta yoldadır. Əməli imandan görür, amma böyük günah sahibini dindən çıxarmır. Təbii ki, o böyük günah şirk və küfür deyilsə. Və məsələ əhl-i beyt məsələsi. Bir qrup əhl-i beyt məsələsində ifrata vardı. Hətta onları aləmlərin Rəbbi olan Allaha xas xüsusiyyətlə xüsusiləşdirdilər. İlahda olan xüsusları verdilər ona. Və bir qrup isə təfrid elədi. Məsələn, navasiblər. Əhl-i beytə düşmən oldular. Və əhlüsünnə və cəma isə orta yoldadır.